Can dinleyek, sonra devam edeyim. Bu adam məhkum edilən 19 şəxsə bəraət verilməsi nəhayət ədalətin qələbəsidir. Yalnız cənab prezidentin məsələyə müdaxiləsi və yeni istintaq komissiyasının yaradılmasından sonra 2 ay ərzində ləyaqətli müstəntiqlər yüzlərlə şəxsi dindirərək kənar təzyiqlərə və təxribatlara baxmayaraq 288 zərər çəkən şəxsin işini yenidən icraata qəbul eləyərək ümumilikdə 405 nəfərin hüquqlarını təmin elədilər. Gəncədə bir həftə əvvəl həbsdən təmiz adını qaytararaq çıxan, işgəncə altında verdiyi etirafların, saxta hökmlərin ləğvini bayram edənləri emosiyasız izləmək mümkün deyildi. Hər birinə qanunsuz olaraq 20 ilə yaxın həbs cəzası verilən, lakin haqsızlığa uğrasa da dövlətə inamını itirməyən o ailələrin prezidentə dualarını görəndə insanların nə qədər dəyanətli, mürvətli və səbirli olduqlarını görürsən. Məhkumların hüquqlarını qorumaq üçün aparılan İctimai kampaniyaya rəğmən vətəndaş ədaləti prezident İlham Əliyevdən gözləyir. Hərbi prokuror 5 il idi ki, işgəncə qurbanlarının üsyanını nağıl adlandırırdı. Sonda bəlli oldu ki, dövlətə və xalqa yalanı kim danışır? Keçmiş baş prokuror Zakir Qaralov bir dəfə də olsun o analarla görüşmədi və saxta ittihamnamələri araşdırmadı. İndi hər ikisi Ali Baş Komandandan, xalqdan, ordumuzdan və qurbanlardan üzr istəməlidirlər. 5 ildən sonra alnı açıq, lakin bədənləri zorakılıq izləri, qəlbləri incidilmiş adamları, dövlət və cəmiyyət bağrına basmalıdır ki, haqlarını qaytara bilsin. Tərtər kimi qəhrəman şəhərin adını ləkələmək istəyən, vətəndaşların hüquq sisteminə etibarını zədəliyən adamlar sonda ifşa olundular. Saxta xəyanət hökmlərinin sifarişçiləri, təşkilatçıları, müdafiəçiləri, hərbi hissələrdə samasud təşkil edənlər, qurbanları qospitallarda cəza palatalarına bağlayanlar, hərbi prokurorluğun kölə müstəntiqləri və ansız hərbi hakimlər 5 il dövlət əleyhinə təbliğata bais olduqlarına görə məsuliyyət daşıyırlar. O casusluq işində imtiyaz və rütbə qazananlar da kənarda qalmamalıdır. Torpaqları düşmən əlində olan bir xalqın 405 nəfərini satqınçılıqda günahlandırmaq özü böyük xəyanətdir. Saya diqqət yetirin, samasudçular və hərbi prokurorluq bir taboru, xüsusi vurğulayırıq, bir taboru ermənilərin şantajına boyun əyməkdə ittiham eləyiblər. Belə adamlar nədən gedib Ermənistanda müstəntiqlik etmirlər? Hərbçilərə işgəncə verəndə düşmən sevinirmiş ki, onların gücü çatmadığı işi bunlar görür. Lakin baş prokurorluq sübut elədi ki, xəyanət dosyası saxtadır. Bax, vətən müharibəsində qələbəmizin sirri də bundadır. 2016-cı ilin aprel döyüşlərində qəhrəmanlıq göstərənləri cəzalandıranlar, döyüş ruhuna zərbə vuranlar, işğalçılarla, 2020-ci ildə dövlətimizi müharibədən çəkindirmək istəyənlərlə eyni cərgədədirlər. Zəfərimizdə müstəsna rolu olan 4 günlük müharibəyə qarşı təxribatın tələsinə düşənlər, ordunu düşmənlə sövdələşmədə suçlamaqla işğala dəstək veriblər. İndi görün, kimdir satqın? İrəvanda ölkəmizlə məxvi işbirliyi adı ilə məhkəmə qurulub. Bizdə isə 11 nəfər həyatını itirsə də, əksəriyyəti əzablara dözərək o adı üzərlərinə götürməyiblər. 44 gündə qalib gələn deyilə həmin iradə və ruhudur. Haqsız həbsə atılanlar, torpaqlarımızın azad edənlərlə bir cərgədədirlər, bir səngərdə olublar. Heç şübhə yoxdur ki, işgəncə ilə öldürülənlər, azadlıqdan məhrum edilənlər 2020-ci ilin vətən müharibəsində qatılsaydılar, yüzlərlə düşməni məhv edərdilər. Görün, indi kimdir xəyanətkar? Bizim ordu qalib ordudur, olarsa mütəşəkkil qanunsuz dəstə. Türkiyədə Ergenekon və Balyoz əməliyyatları ilə bu şifrə altında, deməli, 588 şəxsi həbs elədilər. Dostu düşmən, xaini sadiq göstərdilər. Dövləti daxildən sarsıtmağa və ordu ilə rəhbər arasında nifaq salmağa çalışdılar. Eyni əməl 2017-ci ildə ölkəmizdə təkrarlamağa çalışıldı. Dəyişdirilmiş parollarla tələyə düşənlər savadsız və maymaq komandirlər, müstəntiqlər və hərbi prokurorluq oldu. Casusluq dosyasında isə ən çox ziyan çəkən dövlətdir. Lakin İlham Əliyev düşmənlərin planlarına qalib gəldi. İstintaqın əlinin çatmadığı yüz minlərlə döyüşçü ilə yanaşı, azadlıqda olan zərər çəkən şəxslər də ermənilərlə igidliklə döyüşüblər, amma düşmənə əsir düşməyiblər. İstintaq isə onlardan satqın düzəltmək istəyirdi. Prezidentin tapşırığı ilə baş prokurorluq elə bir qərar qəbul etdi ki, bir daha hüquq tariximizdə belə ləkəli hadisə təkrarlanmasın. Aprel döyüşlərindən sonra 405 adamı linç etdirən düşmən qələbəmizdən sonra görün hansı təxribatları hazırlayır. O müstəntiqlərin son 5 ildəki digər işlərdə ədalətli olduğuna kim inanır? Onlar xalqın etibarını itiriblər.
Azad torpaqlarda elə insanlarla müstəntiqli və istintaq aparmaq mümkün deyil. Ona görə də hərbi prokurorluğu ləğv eləyib, tərtər işini ədalətlə sona çatdıran müstəntiqləri ora cəlb eləmək, MTN-dən sonra Dövlət Təhlükəsizliyi Xidməti kimi uğurlu bir nümunəni yaradan ölkə rəhbərinin qərarının davamı olardı. Zərər çəkənlərə təzminatı dövlət deyil, saxta işi tərtib eləyən şəbəkə üzvləri ödəməlidir. Daha 12 nəfərlə bağlı da obyektiv qərar veriləcəyinə inanırıq. Dövlətin gücü Ulu Öndərin qoy ədalət zəfər çalsın ideologiyasını əbədi və dönməz etməsidir. Yəqin, Əlayə bəy, siz də, hörmətli Fərid Qarıbov, siz də, Orxan bəy, siz də gördünüz, eşitdiniz. Zahid Oruzun bu qısa çıxışında konkret o çərçivələr cızıldı. Müəyyənləşdirildi, həbs olunan adamlar, vəzifədən çıxarılmadı adamlar, tam bütün orqanlar üzrə belə ağıllı başı sərgiləyibdi hamısını. İndi Əlayə bəy hərçəndə narazıdır ki, bu vaxtında olmalıdır, bəli, vaxtında işdə görülməli idi, bəli. Amma cəhənnəm yenə gecdir Əlayə bəy.